Kanalımdan herkese salam. Bugün ben sizlerle çok dadlı, lezzetli vişne turşularının hazırlanma kaydasını göstermek istedim. Çok asan hazırlanır. Hiçbir vaxt itkisine, yani hiçbir vaxtınızı itirmirsiniz. Çok asan hazırlanır. Çok, çok dadlıdır. Həqiqətən də, çünkü hazırlayan zaman özüm də birazcık dadına baxdım. Çünkü ilk dəfə idi hazırlayırdım. Ama ilk dəfə olmasına baxmayaraq dadı çok hoşuma geldi. Düşünürüm ki, sizin də xoşunuza gələ biləcək çok dadlı turşular olacaq. Qışda açıb, gözəl bir şəkildə ailənizlə birlikdə yeyə bilərsiniz. Turşularımızın hazırlanmasına keçməmişdən öncə kanalıma abone olmağı, videonu bəyənsəz like etməyi unutmayın. Demək, bizə lazımdır vişnələr, təmiz halda yuyulmuş. Onu deyim ki, mənim vişnələrimin yəni tam sağlam deyildi, yəni alabildiğimiz bu olduğu üçün. Amma siz tam sağlam vişnələr alsanız daha gözəl olar. İnşallah gələn il daha yaxşılarını ala bilərik. Demək, vişnələrimizi tumundan çıxartdıq tərtəmiz halda. Daha sonra gözəl bir şəkildə təmizlənmiş, yuyulmuş bankalarımız lazımdır bizə və həmişəki kimi eyni qayda ilə təzə banka qapaqlarından istifadə edirəm. Gördüyünüz təmiz yuyulmuş, tumlarını çıxarılmış vişnələrimizi bankalarımızın içərisinə yığıram. Yığdıqdan sonra hər birinin içərisinə bir dolu qaşıq və bir silmə, yəni tam dolu olmayan çay qaşığı ilə bir duz tökürəm. Xörək duzu tökürük. Mən bu bankalarımı çox sevirəm. Sadəcə rənglərindən biraz şikayətliyim. Çünki rəngləri çox tünd olur və içində olanı sanki qaraymış kimi göstərir. Amma bankanın öz rəngi elədir. Yəni içindəkilərin heç birinin yəni aidiyyatı yoxdur. Bankanın rəngi o cürdür. Amma çox şirin bankalardır. Çox sevirəm bu bankaları və çox geniş bankalardır. Demək, bir qazanın içərisinə su tökürük və bir parça qoyuruq içərisinə. Daha sonra bankalarımızı qazanımızın içərisinə qoyuruq. 15-20 dəqiqə içərisində qaynadırıq. Qaynadıqdan sonra götürüb, gözəl bir şəkildə qapaqları ilə qapağını bağlayırıq bankalarımızı. Artıq bankalarımı qaynadım. İndi isə maşınka vasitəsilə hər birinin ağzını, yəni qapağını bağlayırıq. Artıq demək olar ki, hazırdır. Yəni bundan sonra heç bir iş görmürük. Gözəl bir şəkildə bir sutka kənarda qalır. Qaldıqdan sonra qışda hazırladığınız bütün qış hazırlıqlarını, bütün balonlarınızı, bankalarınızı harada saxlayırsınızsa, gözəl bir şəkildə bu bankalarınızı da eyni qayda ilə saxlayırsınız və qışda istədiyiniz vaxtı açıb yeyə bilərsiniz. Gördüyünüz kimi heç bir istiyoddan, heç bir göyərtidən, dəfnə yarpağından, sarımsaqdan istifadə etmədik. Ona görə də hər kəsin dada biləcəyi, hər kəsin gözəl bir şəkildə yeyə biləcəyi vişnələr olacaq. Yəni, hər kəsin dadının damağına uyğun olacaq. Əgər videonu bəyənsəz, like etməyi, kanalıma abunə olmağı unutmursunuz. Növbəti qışa hazırlıq videolarımda görüşənədək. Hələlik.